بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين نحمده ونستعينه ونتوكل عليه ونصلي ونسلم على حبيبه وحبيب إله العالمين الذي سمي في السماء بأحمد وفي الأرضين بأبي القاسم مصطفى محمد وعلى أهل بيته الطيبين الطاهرين سيما بقية الله في الأراضين بهم نتولى ومن أعضائهم نتبرأ إلى الله ولعنة الله على أعضائهم أعضاء الله إلى يوم لقاء الله أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله قال رسول الله صلى الله عليه وآله وسلم من رزق تقا من رزق تقا فقد رزق خير الدنيا والآخرة هر شيءدان اول و هر سوزدان önce hem özümü ve hem sizi takvaya davet ediyorum. Peygamber sallallahu aleyhi ve alihi ve sellem takva barisinde buyurur ki her kime Allah tebarek ve teala takvanı ruzi eylese onun hem dünya ve hem ahiret hayrı temin olur. Çünkü hem dünyada ve hem de ahirette insanların hayrı bu emelin yani takvanın cirovundadır. Eğer bir neferin takvası olmasa dünyada mümkündür bazı şeylere nail ola ama ona İslam ve Peygamber ve Eymme ve İmamlar hayır demirler. Hayır odur ki insana hem bu dünyada ve hem de ahirette kömek olsun. Ama bir işi ki, bir emeli ki, bir maddiyatı ki, her ne ki ona ancak bu dünyada onun derdine değer ve o da onun için vizri vebal olar, ona xeyir demezler. Xeyir çünkü odur ki onun davamı olsun. Davamsız işin xeyri yoktur. İnşallah ben ümidvarım ki Allah tebarek ve teala hem danışana ve hem de işidenlere bu emeli tevfikini versin. Ama o için ben birinci hutbede istedim işare edeyim ona bir hadisdir ki onu ben siz əzizlərin nəzərinə istəyirəm, çatdırım. Və o da ibarətdir bundan ki, insan günah eləyir. Amma bu günahın amilləri və səbəbləri var. Yəni, bir işə insanı vadar eləyən mütləq bir hədəf olmalıdır. Əgər bir nəfər bir işi, bir əməli hədəfsiz eləyir, soruşsuz ondan məsələn filan işi niyə görə eləyirsən desə heç elə belə mənim bir məqsədim yoxdur, bir hədəfim yoxdur bilin ki onun ağlında qüsur var, naqisliyi var çünki insan bir işi görməmişdən əvvəl onun bir hədəfi olur, bir planı olur onu bu işə vadar eləyən bir səbəb olur o məsələn görürsən bəzi uşaqlar ya məsələn bəzi xəstələr ki var ağıl cəhətdən naqisliklər var, bəzi əməllər eləyirlər ki, onun səbəbi yoxdur, elə boş-boş əməli eləyir. Amma ağıllı, ağıllı insan mütləq onun nəyi olmalıdır? Bir mühərriki olmalıdır, hərəkət verən olmalıdır bu əməli, gördüyü əməli eləməyə. Odur ki, günah da insandan baş verən bir əməldir. İnsan gərək o günahın rişəsini tapsın, bilsin ki, nədir. Və hər yerdə bu cürdür, hər işin, məxsusən xəstəliklərin əgər rişəsi tapılmasa, əsas o xəstəliyin rişəsini, kötüyünü tapmaq lazımdır. Sonradan müalicə eləmək lazımdır. Yoxsa əgər bir xəstəliyin, kötüyün rişəsi tapılmasa, onu müalicə eləməyin faydası yoxdur. Və ona görə də görürsünüz ki, bir nəfər, bir xəstə, bir həkimin yanına gedəndə birinci deyirlə ona bir mütəxəssisin yanına gedginə ki, qoy sənin o xəstəliyin səbəbini tapsın, onu müalicə eləsinlər.
Günah da bu türdür. Günah insandan baş verəndə bir xəstəlikdir, bir mənəvi xəstəlikdir onun üçün. İnsan sağlam adam, sağlam imanı olan adam günah eləməz. O adam ki, günah əhlidir, günah eləyir, deməli bunun ruhunda xəstəlik var. Yoxsa elə belə, məsələn, sağlam adam niyə görə gitsin o işi ki, onu həm dünyada və həm ahirətdə abirusun aparacaq, onu görsün. Deməli, bunda bir xəstəlik var və o xəstəliyin rişələrini əyinmə, yəni imamlarımız və peyğəmbərlər hədislərdə buyurublar. Hədislərdə buyurublar, çoxdur bu cür hədislər, çoxdur. Mən onun birini yaddaş eləmişəm, mənim zehnimdə var idi, mən keçən cümələrdə də birində onun ikisini demişdim. Amma inşallah Allah tövfiq versə, burada mən onun fehrestlə də olsa, yəni oxumaq mündəricat kimi də olsa, onun günahın səbəbləri mən sizin xidmətinizə ərz edərəm ki, həm özüm istifadə edərəm və həm də qardaşlar bilərlər ki, Allah eləməsin, əgər bir bu cür səhnə ilə rastlaşdılar, onun kökünü tapsınlar. İmam-ı Cəfər-i Sadıq əleyhissalam buyurur, günah o ki, Allah təbarək və ta'alanın qabağında insan günah eləyir, onun neçə dənə əsli və səbəbi rişəsi var. Biri, hobb-i riyasətdir. Siz bilirsiniz ki, məhəbbət, mən bir xırda bir müqəddimə deyim. Məhəbbət, biz eşidəndə, bu kələməni eşidəndə hamımızın zehnində mümkündür müsbət bir o sözə qarşı duyğu oyanan. Məhəbbət yaxşı bir sözdür. Ondan o sözün məhkumu insanda bir əhval ruhiyyə yaradır. Məhəbbət doğrudan da məhəbbət sözü və məhəbbətin özü yaxşıdır. Məsələn, Allaha məhəbbət. Allaha məhəbbət, insan Allaha məhəbbəti olsun, hədsiz dərəcədə də olsun, bu yaxşı bir işdir. İnsanın Allaha məhəbbəti, yaratdığına xaliqə məhəbbəti olsun. Valideynə məhəbbət, valideynə məhəbbət yaxşıdır. Əlbəttə, onun bir həddi hüdudu var. Allahda məhəbbətin həddi hüdudu yoxdur. İnsan nə qədər Allaha məhəbbət eləsə həddi yoxdur. Deyəsən, məsələn, burada məhəbbət qutardır, yoxdur, yoxdur. Hətta peyğəmbərlərdə də bu cürdür. O insanlar ki, kamildirlər, Allah təbarək və təala, onlar kamildirlər, kəmala çatırlar, onlarda da hətta hüdud yoxdur. Məhəbbətə hər hüdud yoxdur. Bu, Allaha qarşıdır. Amma valideyndə o cürdür. Valideynə insan məhəbbəti olmalıdır, övladın məhəbbəti olmalıdır, amma bir həddi hüdudu var. O da həddi hüdudu o yerə kimidir ki, Allahın məhəbbəti ilə toqquşmasın. Allahın məhəbbəti ilə valideynin məhəbbəti toqquşsa, orada onun sərhədidir. Daha oradan o yerə keçmək olmaz. Övlada məhəbbət, validin övlada məhəbbət eləsin. O da o cürdür, onun da həddi hüdudu var. Pəs məhəbbət adam ailəsinə məhəbbət eləyər, dostuna məhəbbət eləyər, bə. Amma bu məhəbbət hər yerdə yaxşıdır, hər yerdə müsbət məna verilir, müsbət insana hər yerdə müsbət təsir bağışlamamalıdır məhəbbət. Məhəbbət, bəzi məhəbbətlər var ki, onlar mənfidirlər. Məsələn, tərz eləyək, insan günaha məhəbbəti olsun. Günaha məhəbbət mənfidir. Düzdür, insanda istəyidir, sevgidir, amma mənfidir. Olmaz. Ya məsələn, fərz edək, indi bu siyahı ki, burada İmam-ı Cəfər-i Sadıq əleyhissalam buyurur, sayır, onlara görürsən, məhəbbət nədir? Məhəbbət olmaz. Məhəbbət bir bağlılıqdır, insan bağlanır. Bir teldir ki, insanı bağlayır özündən xaricə. Və ya ki, fərz edəmir, özünün daxilində də bəzi işlər var ki, insanı bağlayır o daxilində olan işlərə. Birinci səbəb ki, insanı günah eləməyə vadar eləyir, Həzrət buyurur, dünyaya məhəbbətdir, hobb-ı dünya, dünyaya məhəbbət. Dünya, ümumiyyətlə, dünya barəsində siz çox eşitmişsiniz burada, əziz ruhani qardaşlardan, başqa məclislərdə özünüz mütali eləmişsiniz dünya barəsində. Bəziləri deyirlər, dünya pisdir, bəziləri deyirlər, dünya yaxşıdır. Biz bunların hansına
inanaq, hansının ardından gedək? Bəli, dünya o dünya ki bizdən xaricdədir. Bizdən xaricdə bir dünya var. Orada məsələn evlər var, bağlar, təbiət var, insanlar var, ondan sonra heyvanat var, nə bilim, başqa məxluqatlar var. Burada bunlar bizdən xaric olan dünyadır. Bunlar heç də pis deyil. Kim deyir bunlar pisdir? Əgər kimdirsə bunlar pisdir, o düzgün başa düşmür o mənanı. Çünki əgər pis olsaydı, Allah təbarək və təala onları xəlq eləməzdi. Yaratmazdı Allah təbarək və təala. Pis şey xəlq eləməyib ki, o şey ki, zatı onun şərhidir, pisdir, bəyənilməyəndir, Allah təbarək və təala onları xəlq eləməyib. Onlar xəlq olunmalı döyürlər. Onları xəlq eləməyib. Əgər biz sevər onlar pisdir, onda Allah təbarək və təala nə edir? Pis şeyləri xəlq eləyib. Yox, dünya özü özlüyündə pisdir. Bəs hansı dünya pisdir? Hansı dünya pisdir? Əmir Əl-Müminin əleyhissalam buyurur insan barəsində ki, sən fikirləşmə bir dənə balaca bir dənə cismisən. Sənin daxilində bir dənə böyük dünya var. İnsanın daxilində böyük bir dənə dünya var. İnsan. Maddi cəhətdən yox, ha? Maddi cəhətdən əlbəttə onun başqa bir bəhsi var. Mənəvi cəhətdən söhbət gedir. İnsanın istəkləri, insanın bağlılıqları, insan hər nə ki xaricdə əlaqə saxlayır, onlar hamısı onun daxili dünyasında nə olub? Allah təbarək və təala qərar verir. O daxili dünya, əgər daxilində, insanın daxilindəki dünya ki var, əgər onu bu xaricdəki dünyaya bağlasa, o həddə ki, onu Allahın yolundan saxlasın, onda bəli o dünya pisdir. Məsələn, fərz eləyək, birinin, misal üçün, öz övladına məhəbbəti var, öz övladına sevgisi var, öz maşınına sevgisi var, öz evinə, adam öz maşınını, evini istəyər də, istəmirsiniz öz maşınınızı, evinizi, mən də uzuram. Mən də maşından öz maşımı sevirəm, öz evimi sevirəm, öz nə bilim malımı sevirəm. Bəli, bu yaxşıdır. Amma bu sevgi ki, bu məhəbbət ki, mənim daxili dünyamdan gəlir. Mən sözlərimi çatdıra biləm, yoxsa çatdıra bilmirəm? Çatdıra biləm sözümü? Onlar, əgər sözümü çatdıra biləm, yəni sənə zikr edirəm. Məhəbbət ki var, onun daxili dünyasında olan məhəbbət, onu xaricə o qədər bağlayır ki, o artıq onun üçün Allahın əmrindən üstün olur, Peyğəmbərin əmrindən üstün olur, əymənin göstərişindən üstün olur, bəli, o dünya olur pis. O dünya olur pis. Çünki o dünya səni haradan saxladı? Kamaldan saxlayır, kamala çatmağı qoymur, hərəkət eləməyə qoymur. İnsan mənəvi cəhətdən hərəkət eləyir, çatır ali rütbələrə. Amma maddi cəhətdən nə ali rütbələrə çata biləcək? Maddi cəhətdən bir nəfər məsələn eləyəcək, lan axırda məsələn, o qədər məsələn imkanı olsun, nə bilim, Jiguli aldı, ondan sonra Mercedes aldı, Lamborghini aldı, filan aldı, filan bir də təyyarə aldı, raket aldı da, ondan yuxarısı yoxdur ki. Ondan daha yuxarısı yoxdur da, bu maddiyyət minik cəhətlərini götürür, adi minik cəhətlər. Ondan daha yuxarı, raketdən yuxarı var, yoxdur. Hə. Da ondan artıq kamal, amma mənəviyyətdə bu cür deyil. Mənəviyyətdə o cür deyil, mənəviyyətdə insan nə qədər hərəkət eləsə, Peyğəmbər peyğəmbərliyi ilə ən kamil məxluqdır Allahın yaratdıqlarından, o da kamal cəhətdən hələ onun üçün yeri var, nə qədər getsə gedəcək. Bir dənə kamalda, bir dənə nəhayətsiz, bir dənə daha artıq ona çatan, yəni onun kamil, ondan kamil yox da Allah təbarik və təaladır. Qalanlara hamısı naqisdir. Bəs maddiyyatda insan kamala çata bilmir. Bəli, o İmam Cəfəri Sadiq əleyhissalam ki buyurur, o məhəbbəti ki, o insanı dünyaya bağlayır, dünyanı sevməklik, o insanın günahı üçün rişədir. Siz bugün görün, dünyada bu qədər cinayətlər olur. Niyə görə cinayətlər olur?
Biri gelir oğurlu olur, biri gelir obrisini öldürür, biri gelir filanı, biri bağımsız, biri gelir o, o bu ülkeden oraya hücum edirler. Bunların hamısının rişesi nedir? Bunların hamısının rişesi dünyayı mühabbettir. Hemen o dahilde olan kibar dünya, insanın dünyası orada ne edir? İnsan ona xarica bağlayır ve bu hübb-ü dünya olur. Hübb-ü riyaset, reislik, məqamperestlik. Bəzi insanlar var, artık görürsən onların dünyaya məhəbbəti yoxdur. O kadar var idi ki, məsələn, 70 nəslində də bundan sonra neyiniyə çatar? Firon. Firon, Firon'un bir pulu yoxdur, az idi. Firon niyə görə elə edirdi? Niyə görə deyirdi, mən sözün Allah uzam? Ben Firon'un ehtiyacı var idi zamandan. Yok, Firon'un o kadar var idi ki, kızılları, ne bileyim, neyi, o kadar var idi ki, ehtiyacı yok idi. Ama o məqam ki var idi orada, o riyaset ki var idi, o padişahlığı ki var idi, o məhəbbət ki var idi onda, artık ona o malın dövlətin məhəbbəti deyildi. O onun məqam post məhəbbətidir. Məqam post məhəbbətidir. Ve o Firon'da bir cür idi, Firon'dan aşağı bir cürdü. Ölkə başçısında bir cürdü, kəndin nə bilim, şurasının sədrində bir cürdü, nə bilim, gəlir bu yana hər postun, hər məqamın öz şeyi var. Mənəviyyatda da o cürdü, mənəviyyatda da o cürdü. Əgər məsələn, mənim məsələn bir postum var, mikrofonum var, tribunum var, nə bilim, meyrabım var, mənbərim var, əgər mən bunlara məhəbbətim olsa, o da o cürdü, fərq eləmir. O da mənim üçün səbəb olacaq, rişə olacaq, günaha. Məni günaha vadar edəcək. Sabah məsələn, mən əgər görsəm, mənim o məqamıma biri göz dikir, biri nə bilim, nəsə, ona görə mən hər şeyi hazıram. Bu da biri. Üçüncü buyurur Həzrət, hübb-ü təam, yeməyə məhəbbət. İnsan yeməyə məhəbbəti olsun. Ki bu yeməyə məhəbbət, İnsanın günahının rişəsidir. Daima bu qarnıma bir şey atın da gəlir. Olmaz ki, qarın doymasa olmaz. Qarın, ama bu yeməyə hamının məhəbbəti var. Kim istəmir, kim yemək istəmir ki? Sən deyən sual verirsin, sən özün yemək istəmirsən, bəli, hamı yemək istəyir. Ama yeməyə məhəbbət başqa şeydir. Yemək istəyirsən, bir şeylə qazanın qarnını doyduracaq insan. Ama o yeməyə məhəbbət səbəb olacaq insan, neyləsin? Sabah çatmadığı, əli çatmadığı maddi nemətlər üçün neyləsin? Günah eləsin. Günah eləsin. Yalan danışsın. Oğurluq eləsin. Nə bilim, filan iş eləsin. Zülm eləsin. Təki bir dənə məsələn fərz edir, o kababa əli çatsın. Nə bilim, filan olsun. Yemək məhəbbət. Bunlar hamısı günahın rişələridir. Bu neçəmci oldu? Hə? Bu üçüncü oldu. Dördüncü, Həzrət buyurur, hübbün nisa, xanımlara məhəbbət. Əlbəttə, burada mənim əziz müminə bacılar da eşidirlər səsimi. Sabah məsələn etiraz olmasın ki, İmam Cəfər Sadiq əleyhissalamın dilindən filan kəs, tribunun dalından dedi ki, xanımlara məhəbbət, İnsana ne deyir? İnsana səbəb olur, günah eləsin. Xeyr, bunun mənası o deyir ki, insan öz ailəsinə məhəbbəti olmasın. Öz ailəsinə sevgisi olmasın. Əslində, ailədə əgər, bir ailədə əgər məhəbbət, qarşılıqlı məhəbbət olmasa, o ailə davam eləməz. O davam eləməz o ailə. Məhəbbət də cürəbədir də bunun barəsində müfəssəl bəhslər var, geniş-geniş bəhslər var ki, hansı məhəbbət? Ay, mən məsələn bayırda gördüm birini, sinifdə məsələn mən sinif yoldaşımdan, mən filanca cavanlığı vaxtında birinə məhəbbətim oldu. Bu məhəbbətdir, bu sevgidir, buna İslamda sevgi deyirlər, buna məhəbbət deyirlər. Bunların geniş bəhsləri var ki, Allah qismət eləsə, inşallah mənim bir məqsədim var, ölməsək qalsa, inşallah mübarək oruçluğu da haradasa bu barədə ailə barəsində. Ailə quruluşu, ailənin əslində əvvəlində iqtidasından ta intihaya kimi bir fikrim var bu barədə bir bəhs
açar və bəhs edir. Allah görə harada qismət eləsə inşallah orada. Xeyr, məhəbbətsiz ailə olmaz. Məhəbbətsiz ailə olmaz. Amma hansı məhəbbət? O məhəbbət ki, mən yenə də deyirəm, o məhəbbətin həddi hüdudu olmalıdır. Əgər mənim ailəmə məhəbbətim var, sabah o ailəm bir günah, bir iş eləmək istəyirlər. Məsələn, fərz eləyək, mənim qızıma məhəbbətim var, ailəmdir, övladımdır, məhəbbətim var. Amma mənim qızım istəyir, o İslam'a zidd olan şəkildə bayrədə məsələn neynəsin, zahir olsun. Mənim əgər bu məhəbbətim səbəb olacaq, bəli, mən hizayət verim, razılıq verim, ondan o da elə ürəyi istəyən kimi, ya ailəm olsun, xanım olsun, onda o məhəbbət bəli insanın günahına səbəb olur. İnsanın günaha səbəb olur insana. Bu məhəbbət rişəsi, günahın rişəsidir. Bəli, bir məhəbbətlər də var ki, təəssüf olsun, bu cür yerlərdə məxsusən, mühacirətdə olan möminlər, müsəlmanlar bunu dəfələrlə demişik və yenə də borcumuzdur deyəcək, yenə deyilməlidir bu, deyilməlidir bu. Çünki bu işlər səbəb olur, insanlar öz ailələrindən bicanə olurlar, öz ailələrinə yetişmirlər, öz ailələri qalır, təəssüf olsun, bəhanə edirlər. İslamın bəzi qanunların bəhanə tuturlar möminlər. Məsələn, fərz eləyək, müvəqqəti ailə qurmağı. Bəziləri bəhanə edir bunu, bəziləri öz şəhvətpərəstliyini, öz şəhvətpərəstliyi bilirsiniz nədir? Şəhvətpərəstliyi odur ki, insan o şəhvətinin qulu olsun, düşsün o şəhvətinin dalıca. Növpərəst olsun, növpərəst, müxtəlifçiliyi sevsin. Bəziləri bəhanə edir şəhvətpərəstliyini, növpərəstliyini, İslamın o qanunundan sui-istifadə edirlər, müvəqqəti evlənməkdən. Nə qədər ailələr dağılıb, həmən bu Rusiyada, həmən bu Moskva şəhərində nə qədər ailələr dağılıb onun üçün? Nə qədər insanlar şikayət edirlər, nə qədər xanımlar şikayət edirlər? Bəli, o məhəbbətlər günahdır, günahın səbəbidir. Əgər bir şəhvətpərəstlik ki, məhəbbət adı ilə zuhur eləsin və insanın müqəddəs ailə ki, onun müqəddəsdir, ailə müqəddəsdir, bir ictimadır ki, İslamda ona baha veriblər, qiymət veriblər ki, hər kim ailə qursa dininin yarısını qoruyur, hər kim ailə qursa Quran buyurur ki, Allah təbarəkə təala Quranda buyurur ki, mən sizin üçün xərq elədim öz müxalif cinsinizdən aramış tapasınız. O aramışı, o rahatçılığı əgər bir qayda qanun ki, pozacaq, ikinci dərəcəli qayda bir qanun, bəli, o insan üçün lazım deyil, o səbəb olacaq, günah eləsin insan. Mən xahiş edirəm qardaşlardan bunu eşidin və başqalarına da çatdırın. Aslında İslamda bəzi məraci müctehidlər gəliblər, ona görə qadağan ediblər o işi. Qadağan ediblər qeyri-müsəlmanla müvəqqəti ailə qurmağı. Bunu bəhanə eləməsin möminlər və sui-istifadə eləməsinlər. Hubbun nisa, bu da bir günah rişəsidir. Hubbun nov, yatmaqlıq. Yatmaqlıq günahın neyidir, rişəsidir. Əlbəttə bunu iki cür məna eləmək olar. Hədisdə bunu demir. Bir, bu cür yatmaq, fiziki yatmaq, məsələn, biz yatırıq gündə neçə saat yatmaq lazımdır. Gündə neçə saat adam yatmasa başı xarab olar. Bəziləri görürsən, gecələr yatırlar, gündüzlər yatırlar. Yox, Allahın sünnətini pozmaqdır. Və cəəllən ləylə libasa, Allah Quranda buyurur, mən gecəni libas qərar vermişəm, örtü qərar vermişəm. Gecədir, məsələn, bir görürsən, düdayə texnikada inkişaf edib, bir gözü yatırlar, bir-birinə nə bilim, o cürəbəcür vapsatdı, V1-di, nə bilim, vapsatdı, o bursidi, bu bursidi, hər nədir, bir-birinə bilim, gecədir, yatır, gecə adam yatar. Demirəm ki, məsələn, Rusiya kimi, bu Moskva kimi yerdir, gecə indi saat 1-də dayı namazdır, adam yatar namazını qəzaya verər. Demirəm ki, amma yox, o cür olmasın ki, adət olsun, cavanlar məxsusən. Cavanlar məxsusən gərək diqqət eləsinlər, cavanların müəyyən bir həddi var, gərək o həddi neynəsinlər, qorusunlar. O cümlədən gecənin yatmağıdır, cavan gecə yatmasa gündüz başı xarab olar. O adam ki, gecə yatmır, sonra gündüz necə yatır, başa çıxır. Allahın neçə dənə
kəsdən neçə qrupdan acığı gəlir. Neçə qrupdan acığı gəlir. Yatmağın bir həddi hüdudunda görə deyirəm bunu. O cümlədən çox yatan adamlardan, çox danışan adamlardan, çox yiyən adamlardan Allahın acığı gəlir bunlardan. Hədisdə var bu. Görürsən, məsələn, gecə yatır, gündüz saat 12-yə kimi yatır. Sən 12-yə kimi yatırsın, dərsini açan oxuyacaqsan, ruzi dalıcan açan gedəcəksən. Sən ruzi dalıcan olmasın, oxumursan, ruzi də qazanmırsan. Biz ki, sübh adam səhər dursun, vaxtında ayılsın, bunun özünün bir mövzuiyyəti var. Bunun özü bir bəyənilmiş bir işdir. Çox yatanlardan, onlar ki, çox yatırlar, yoxunu sevirlər, günahın rişəsidir. Biri də, biri bu cür, biri bu cür izah eləmək olar. Biri də, yox, fiziki cəhətdən yatmaq yox. İnsan özünü yuxuluğa vursun, məsələn, mənəvi cəhətdən yuxuluğa vursun. Birdən görə, məsələn, bir haqsızlıq olur bir yerdə, özün, məsələn, vursun yuxuluğa. Disinə şeylər olur olsun da. Bir də bu cür onu məna eləmək olar. Bunlar hamısı günahın nəyidir, rişələridir və günaha səbəb olan işlərdir. Biri də hubbur rahə, İmam-ı Cəfər Sadiq ə.səlam buyurub ki, rahat tələbli, insan rahatçılığı seçsin. Hər şey, məsələn, düşün, rahat olsun bunun üçün. Yeri rahat olsun, nə bilim, filan pul qazanmaq rahat olsun, nə bilim. Hər şey rahatçı, rahat tələbli insan üçün səbəb olan günah edir. Bunları diqqətlə, mən bunların barəsində danışa, əgər danışsam, mən deyirəm, bunların ikisinin barəsində hələ mən təqribən bir saat söhbət eləmişəm. Bunları oturun, analiz edin. Görün, əgər Allah eləməsin, bunlar biri bizdə varsa, bunun qabağını almasa, nə olar? Sabah biz üçün vizr-i vəbəl olar və günaha bizi sövb verər. Mən də bundan artıq bu hədis barəsində söhbət eləmək istəmirəm. Allaha and verirəm izzətinə, cəlalına. Allah təbarək və ta'ala bu danışan sözlərin, əvvələn danışanın, sonra da işinənlərin üzərində əsəri qoysun inşallah. Allaha and verirəm müqərrəbini dərgahına. Allah təbarək və ta'ala hamının şərih hacəti rəva eləsin inşallah. Allaha and verirəm öz izzətinə, cəlalına, bu Şəhvan ayının ehtiramına, Şəhvan ayında anadan olan şəxsiyyətlərin ehtiramına, cəmi mərzai müsliminə, müsəlmanların xəstələrinə, məxsus əgər bu cəmiin nəzərində xəstələr varsa və mənim də nəzərində iki nəfər xəstə var, ehtiyacları var duaya, Allah and verirəm izzətinə, cəlalına, cəmi bu niyyətdə olanlara şəfa-i acil kəramət edirsiniz. Allah and verirəm izzətinə və cəlalına, Allah təbarik və faala, nahir tutulan zindanlarda, məxsusən övbəyi müsəlman qardaşlarımız tezliyicən azad edirsiniz. İzzətlər canına Allah da var ki, tamamen zamanın zuhurunda təcil edəsin. Rahimə şeytanirracim, Bismillahirrahmanirrahim, Qul huvallahu ahad, Allahu səməd, ləm yəlid və ləm yuləd və ləm yəkün ləhu quhuvən ahad, sadəqəllahu aleyhüm afir. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Essalatu vesselamu ala rasulillahil amin allazi summiya fis samai bi Ahmed ve fil aradina bi Abi al-Qasim Mustafa Muhammed. Allahumma salli ala Muhammed ve ala ibn ammihi ve vezirihi ve halifatihi bil afas Ali ibn Abi Talib. وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين ومحمد بن علي وجعفر بن محمد وموسى بن جعفر وعلي بن موسى ومحمد بن علي وعلي بن محمد والحسن بن علي والحجة القائم المنتظر المهدي حجج الله في عباده وأمنائه في بلاده أما بعد عباد الله أوصى
أوصيكم ونفسي بتقوى الله. قال أمير المؤمنين عليه السلام: لو أن السماوات والأرض كانتا على عبد رتقا ثم اتق الله لجعل الله له منها مخرجا ويرزقه من حيث لا يحتسب. Yine de her sözden önce ve her şeyden evvel hem özümü ve hem sizi Allah'ın takvasına, Allah'ın emirlerini yerine getirmeye ve Allah'ın nehyelerinden, günahlarından korunmaya davet ediyorum. Emirül Müminin aleyhisselam buyurur: eğer yer ve göy insan için kapıların bağlasın, yani ümidi üzülsün yerden ve göyden, her yerden ümidi üzülsün, ama bu kez takva sahibi olsun, Allah'ın emrini yerine getiren ve Allah'ın nehyinden korunan olsun. Allah tebarek ve teala buyurur, onun için çıkış yolu karar verir. Bilmediği yerden onun için ruzi getirir. Eğer insan Allah'la olsa, vallahi beledir, eğer insan Allah'la olsa, Allah onu tek koymaz. Allah onu koymaz bu karışık dünyada çetinliğiyle üzdəksin. Esas odur ki, o simi insan kalbinin tellerini Allah'la bağlasın. Eğer Allah'la bağlandı ve eğer o teller vaxtı vaxtında temizlendi, pas atmadı, koymasın, geri pas atsın, pas atmadı, o tellerin pası günahdır. O tellerin pası günahdır. Eğer o teller pas atmasa, onlarda həmişe dalga olacaq. Onlarda həmişe cereyan olacaq. Allah'la insanı birləşdirən cereyan. İnşallah mən ümid varım ki, Allah təbarək və teala təqvanı riayət eləməklə bizim problemlerimiz və çətinliklerimiz həll olar inşallah. Amma ikinci xütbədə mən istəyirəm bir neçə dənə hadisələrə işarə edeyim. O hadisələrin biri ki, İnşallah üzümüzə gələn həftədə Şaban ayının 15-də Ağa İmam-ı Zaman Əccəlallahu Teala Fərəcəhü Şərifin anadan olma günüdür. Mən qardaşlara tövsiyə edirəm və özümə tövsiyə edirəm və qardaşlara tövsiyə edirəm ki, bu hadisədən biz çox ali dərəcədə istifadə edəyək. Biz İmam Zaman ağanın mövcudluğu və İmam Zaman ağanın hadisəsi, məsələsindən o cür ki lazımdır ki, biz ki hələ onu bilirik, qəbul edirik, o cür ki lazımdır istifadə eləməmişik. Aləmin, bəşəriyyətin xilaskarı, bəşəriyyətin xilaskarı bir məsələdir ki, bütün asimani dinlərdə onun barəsində söhbət olun. Əlbəttə, o cür ki, İslamda onun barəsində söhbət olunub, yox, o cür yox, müxtəsər danışılıb və məxsusən də ki, Əhl-i Beyt tərəfdarları, biz şiələrin əqidəsində ki, o cür geniş söhbət olunub, hətta İslamda öbür müsəlmanların arasında da bu genişlikdə söhbət olunmuyor. İslamda ən çox hədislər ki, o mövzular var, məsələn, namazdır, orucdır, xumsdır, zəkatdır, vacibat, hər mövzu barəsində hədislər var. İslamda o mövzu ki, onun barəsində çoxlu hədis deyilib Peyğəmbərdən, o mövzulardan biri Ağa İmam Zaman Əccəlallahu Teala Fərəcəhü Şərifin mövzusudur. Xilaskar, bəşəriyyətin xilaskarı. Bu barədə həm söhbətlər olunsun, məsələn, bu neçə günlər ki, ora kimi, həm inşallah orada o günlər, o gün ki keçiriləcək məclislər, Moskvada neçə yerdə məclislər olacaq, o cümlədə bu məcciddə də məclislər yəni keçiriləcək.
bu barədə geniş söhbətlər olunsun, qardaşlar geniş axtarışlar aparsınlar. Çünki bu bizim bir şərqi vəzifəmizdir. Biz gələk vəzifəmizi bilək, İmam Zamanı əvvələn tanıyaq, ona qarşı olan vəzifəmiz nədir? Bizim bir vəzifəmiz var imama qarşı. Bu cür deyil ki, məsələn, biz elə İmam Zaman hazır zuhur eləyəcək, onda əvvəl o gələcək nəsə deyəcək. Yox, bizim indidən bir vəzifələrimiz var həzrətə qarşı. Biz gələk onu bilək, vəzifəmizə əgər əməl eləməsək, Allah eləməsin, mümkündür ki, düzdür, biz adına tanıyırıq İmam Zamanı. İmam Zaman var, 12-ci imamdır, atasındadır, budur, anasındadır, budur, filandır, filan tarixdə anadan olub. Amma yox, biz buna tanımaq deməzlər. Buna tanımaq ona deyərlər ki, məsələn, birinin pasportunu götürdün, filankəs oğlu. Amma sən onu tanımın buyuna, buyuna tanımaq olmaz ki, filankəsin adı budur, familiyyə, buyuna tanımaq olmaz. Onunla gələk sən ün saxlayasan, ünsiyyətin olsun, əlaqın olsun. Onun görəsən, nədən xoşu gəlir, nədən acıqa gəlir. Onunla nə gəlirsən, rabitə qurasan, sağlam rabitə. Bu cürdür. Biz İmam Zaman əleyhissalamı adla tanıyırıq. Amma onun nədən, nə lazımdır o həzrət üçün iş görmək, necə lazımdır, bizim vəzifə nədir, onun nədən xoşu gəlir, bunları mümkündür bilməsin adam. Və əgər bunları bilməsə adam, Allah eləməsin, şamil olan o hədis ki, buyurur, mən matəmələm yəni imam və zamanihi matəmiyyətə tərcahiliyyə. Hər kim öz imam zamanını tanımasa, dünyadan dünyasını dəyişsə, o elə bir cahiliyyət dövründə dünyasını dəyişənlər kimi olur. Odur ki, bu barədə qardaşlar, və mən özümə də deyirəm, həm qardaşlara da deyirəm, tövsiyədir bu həm özümə, həm sizə, İmam Zaman ağa barəsində geniş, müfəssəl, oxuyan, mütaliyə eləyək və həzrətlə rabitəmiz olsun, mənəvi rabitəmiz olsun. Mənəvi rabitəmiz olsun. Necə əgər, məsələn, fərz elə Əmir-əl-Müminin əleyhissalam, İmam Hüseyn əleyhissalam yaşasın, məsələn, fərz elə bir dövrdə yaşasın, bu ağınla da bizimdir, yaşasın. Amma sən səy eləməyəsən, onunla rabitə saxlayasan. Əmir-əl-Müminin əleyhissalam yaşayır, İmam Hüseyn yaşayır, amma onunla rabitə saxlamağa biz səy eləməyəyik. Özümüzə bağışlamaraq, İmam Zaman əleyhissalam o cürdür. Bizim zamanımızda yaşayır, bizə nəzəri var, bizə lütfü var, inayəti var, şiələrinə məxsusən inayəti var həzrətin. Bəli, onun barəsində lazımdır biz gələk neyliyə, əlaqələrimiz olsun, həzrətlə mənəvi əlaqəm, demirəm, görüşəm kimin layiq, ləyaqət, onlara bir başqa bəhslərdir, onlara heç başımızı qatmıyor, siz tanışmıyor, o bəhslərdən biri ki, insanı İmam Zaman ağanı tanımaqdan saxlayır, həzrətlə görüşmək arzusunda olmaq. Bu mənaya ki, yəni çalışsın insan elə səyi, o olsun ki, mən İmam Zamanla necə görüşüm? Yox, bu İmam Zamanı tanımaqdan insanı saxlayar. Əgər insan ləyaqət tapsa, İmam Zaman özü gəlir tapar onu. Lazım deyil, insan gəlir tapsın onu. Lazım deyil, insan onu axtarsın. O bəhslər ki, bizə lazım İmam Zamanı barəsində, mənim vəzifəm nədir? Mənim vəzifəm indi hal-hazırda nədir? Mən neyinə mənəyəm? Bax, o deyil. Ki, o da müfəssər yazılıb kitablarda var, dualarda var, ondan sonra başqa yerlərdə var, onu qardaşlar inşallah oxuyalar. Bir bu məsələdir, böyük bir hadisədir, inşallah. Ümidimiz var ki, biz dünyadan getməyək, çox adamlar bunu arzını özündə dünyada apar, mən çox adamlar tanıyıram. Sizə mən, məsələn, deyirəm, fərz edəyi 40 il, öz yaşıma görə deyirəm, 40 il bundan qabaq mən insanlar tanıyırdım ki, arzu edirdilər, deyirdilər ki, İmam Zamanı biz görəcəyik. 40 il bəlkə də böyük ömürdür, böyük. 40 il bundan qabaq arzu edirdilər İmam Zamanı görməyə. Amma onlar görmədilər, getdilər. Xoş onların halına ki, onlar bir tanıdılar, mən o dediyim adamları. Ancaq mən Allahdan arzu edirəm ki, Allah Taala bizim ömrümüzü bu cür olmasın ki, biz də ömrümüzü keçirdək və İmam Zamanı görməyək. Allahdan arzu edirəm ki, Allah Tebarik və Taala bizim ömrümüzdə o həzrətin zühurunu inşallah neynəsin, bizə nail eləsin inşallah. Bu bir məsələ. Bir məsələ dünyada keçən hadisələr, məxsusən İslam ölkələrində, məxsusən bu gün çox aktiv olan məsələ Yəmən məsələsidir.
Yemen'de olan hadiseler, siz izleyirsiniz yani ki bu hadiseler ki Yemen'de bugün ne cinayetler olur? Təqribən 2 aya yaxındır, 60-65 gün bəzi bir ola bilən az çox olsun mənim dəqiq zehnimdədir. 3000 nəfərə yaxın, hələ bu cür ki aşkar statistika deyir, xəbərlərdə deyirlər. 3000-dən 4000 nəfərə kimi insan ölüb dünyasını dəyişir. Bu böyük rəqəmdir. 2 ay ərzində 4000 nəfər bir ölkədən ölsün, böyük rəqəmdir bu. Balaca rəqəm deyir. Adı görsən, məsələn, fərz edəyək, bir yerdə bir hadisə olur. Məsələn, Azərbaycanda bir hadisə oldu, bir bina yandı. Orada, məsələn, 15-16 nəfər dünyasını dəyişdi. Allah Taala onlara inşallah rəhmət eləsin. Bütün görsən, Azərbaycan narahat oldu onun üçün. Ya bir yerdə bir hadisə olur, görsən, bir 20 nəfər, 30 nəfər birdən ölür. Ölkə, o ölkədə bir gün, iki gün matəm elan edirlər. Matəm. Amma bir ölkədə birdən məsələn 3000, 4000 adam ki çoxsu da uşaq, qadın, qoca olsun, ölsün böyük bir hadisədir. Və bunu kim törədir? Bugün o kəsi ki iddia eləyir, mən nəyəm? Xadimül hərəməynə. Mən iki dənə hərəm, yəni Məkkə ilə Mədinənin xidmətçisiyəm. Məkkə ilə Mədinəyə xidmət edirəm, amma Məkkə ilə Mədinəyə əqidəsi olan müsəlmanları qırıram. Bu dünyada nəyi göstərir? Bu dünyada onu göstərir, dünyada artıq ədalət yoxdur. Heç bir yox, bütün dünya təşkilatları birləşmiş, o dünyada təşkilatlar ki var, bir dənə adi, mən çox özür istəyirəm bu ifadəni, bir dənə bir yerdə bir pişiyin ayağına daş dəyəndə, bir heyvanın ayağına daş dəyəndə, bir quşa məsələn, zülm olanda onun üçün səslərini çıxardırlar, hay salırlar, küy salırlar, qəzetlərlə bilin filansa. Bəs haradadırlar bu təşkilatlar? Hələ gəlinlə məsələn istihar edirlər. Bugün məsələn biz eləyəcəyik, bir iclas quracaq. Yox, bugün olmadı, bir 5 gündən sonra bir qoy, cəmaat orada qırılır. Biz bu əməli pisləyirik. Biz özümüz, mən dəfələrlə demişik, biz özümüz bir millətik ki, təcavüzə məruz qalmış millətik. Bizim torpaqlarımız təcavüzə məruz qalıb. Bizim ən böyük vəzifələrimizdəndir ki, biz harada bir yerdə təcavüz olsa və aslı deyil, müsəlmanla qeyri-müsəlman fərq eləmir. Qeyri-müsəlmanlar da, eyni qeyri-müsəlman ölkəsində biri təcavüz eləsə, cəmaatın istirahətini, rahatçiliyini əlindən alsa, onlara zülm eləsə, bizim vəzifəmiz də onun barəsində danışaq, etiraz edək. O kağız, o kağızın müsəlmanların barəsində. Günləri niyə görə? Niyə görə sən bir ölkə ki, sən Ərəbistan, Səudiyyə Ərəbistanı ki, sənin nə konstitusiyon var, nə bir qanunun var, nə seçki var səndə ki, qədim üsulla, nə bilim, şahlıq üsulünə idarə olursan, sənə bir söz deyən yoxdur, bir millət durur, öz talihini istəyir, həlləsin, öz siyasi talihini istəyir, dəyişsin, sən nə ehtiyarın var onlara, neyəsən? Təcavüz edəsən. Əlbəttə, bunlar hamısı pərdənin bu üzrüdür, pərdənin arxasında o zalim qüvvələr ki var, onların başında sehyunist rejimi ki, bugün məntəqədə öz mənafiyini, öz qeyri şəri, qeyri qanuni mənafiyini qorumaq üçün bu hadisələri törədirlər. Pərdənin arxasında budur. O uşaqlığında hamımız gedib görmüşük, kukla teatrına gedmişsiniz. Görürsən, kuklalar oynayırlar. Səhnədə baxır, məsələn, uşaqlar o vaxt o cür başa düşürdükdə gördü ki, kuklalar oynayırlar. Amma sən də bu kuklaları oradan pərdənin dalına nə edirlər? İdarə edirlər. O iplər görsəmdir. O iplər görsəmdir, deyib. Biz görmürdük də. Elə bilir ki, kuklalar həvəs bizdə yaradırdı. Bunlar bu o cürdürlər. Ərəbistan da o cürdür, Türkiyə də o cürdür. O ölkələr ki, əl-ələ veriblər, həm bugün Suriyada, həm bugün İraqda, həm bugün Yəməndə müsəlmanlara zülm edirlər. Onlar hamısı nədirlər? O sehyunistlərin, o Amerikanın oynatdığı kuklalardırlar. Bəzilər mümkün də acığına gələr. Niyə məsələn Türkiyəyə, biz Türkiyə? Bəli, Türkiyə bizim xalqın eşimiz yoxdur. Xalqımız qardaş xalqdır, nə bilim, müsəlmandırlar, o birisində hər hamısı. Amma o rejim ki orada hakimiyyət eləyir bugün, o rejimlə bizim işimiz var.
O rejimle ve onu bilsinler ki bir gün bu nahal axılan qanlar onların öz ətiklərini tutacaq. Mütləq tutacaq özə. Bu cür olmaz. Allah təbarək və təalanda bir həddi var bir səbrinə. Görəsən axır bir yerdə saxlayar. Onların öz ətəyini tutacaq. Vay o gündən ki onların öz ətəyini tutsun. Bu məsələ Yəmən məsələsində biz qardaşlar gərək çalışsınlar öz etirazlarını, biri məqalə yazabilir, məqalə ilə biri danışa bilir, danışmağı ilə biri başqasını təbliğ edə bilir, təbliğ ilə öz etirazımızı bildirək ki, əgər bir müsəlmanın qərbdə ya şərqdə bir səsi gəlsə, məzlum olsa, ona cavab verməsələr, Peyğəmbər buyurur ki, onlar müsəlman döyürlər. O cümlədən Azərbaycanda olan bu ara sıra atəşkəsi pozmalar, atəşkəsi pozmalar ki, bu da bizi çox narahat edir, bizim əziz müsəlman balalarımız gedirlər sərhədlərdə və ya başqa yer sərhədlərdə xidmət edirlər öz vətənlərinə. Amma zalim erməni rejiminin qasir, qəsbikar erməni rejimini ki, onun da o rejimin arxasında duran qüvvələr ki, bu işə kömək edirlər, onlar neyniyirlər? Onlar biz bugün etirazımızı bildirir, ona biz narahatıq bundan və inşallah mən ümid varam ki, bir gün bizim onlar ki, bu işə məsuliyyətləri var, bir gün inşallah onlar bu işə hələ indi rahatçılıq yollar, biz sakitçiliklə istəyin olsun, bu işlər həll olsun. Amma əgər lazım olsa, qərar olsa ki, sakitçiliklə həll olmasın və bunu biz elan edirik ki, biz tək-tək hazırıq öz torpaqlarımızı, öz torpaq insanın namusudur. Öz torpaqlarımızı azad eləmək üçün hamımız nə edir? Hamımız birinci cərgədə inşallah bu işi görək. Bu da bir məsələdir. Bir məsələ də inşallah qardaşlar bu barədə də yəqin ki, söhbət edirlər. İndi vaxt azdır, amma mən işarə edeyim. Qabaqda mübarək Ramazan ayı gəlir. Mübarək Ramazan ayında bu əzan vaxtında bizim həmişə iftar o başdan, səhəri o başdan haçan qutara, haçan bu başda bu barədə həmişə bizim problemlərimiz, yəni bizim problemlərimiz deyil daha doğrusu. Bu yaşadığımız ölkənin üfüqünün, çünki şimala yaxındır, qütb-i şimala yaxındır. Ona görə nədir? Bu problem qabağa gəlir. Onun üçün də bu düşür bu, hələlik bu əyyama. Yəni ondadır ki, məsələn, görsən hərə bir söz deyir, biri deyir, məsələn, əzan bu vaxtdır, biri deyir, o vaxtdır, biri deyir, filan yerdən götür, biri filan yerdən götür, belə. Yox, qardaşlar, diqqət eləsinlər. Həm bu məsciddə, ki, məscidin məsulları var, mən bayaq söhbət edirdim, əziz acasıq qardaşımızdan, Seyyid Məşədi var idilər orada da. O cədvəllədir ki, tənzim olunur, indi hal-hazırda biz özümüz bir neçə gün bundan da bir qrupa, bu işin mütəxəssisləri, həm Geofizika İnstitutundan, Tehran Geofizika İnstitutundan, həm də başqa bir yerdən ki, bu işin məsuliyyəti onun öhdəsindədir, bir dəstə yığıldıq, təqribən bir 10 nəfərə yaxın edib getdik. Bu 100 kilometr o yanda bu üfüqü izləməyə, üfüqü hər yerdən bir izləmək olmur, onun qaydaları var, şərtləri var, özünüz də edə bilərsiniz, inşallah soruşar ki, qardaşlar yolun deyərlər. Onu izlədik, indi hal-hazırda ən uyğun gələn cədvə bu üfüqə, bu həm bu məsciddə o mən soruşdum, Əhl-i Beyt cəmiyyəti ki var, Əhl-i Beyt cəmiyyəti, Moskvada Əhl-i Beyt cəmiyyəti bir cədvəli var. Bir cədvəli var. Ən uyğun gələn cədvə indiki hal-hazırdakı üfüqə odur. Qardaşlar onu ilə eləyə bilərlər. Əlbəttə, orada da bir çatışmamazlıq var. O oruçluğa aid o elan olunub orada 44:00-44:50. Hətta o da gecdir. Qardaşlar, hal-hazırda oruçluqlarını nə edənlər? 00:30-35-lə ən yuxarısı. Tənzim edənlər də orucu imsak, yəni yemək qaydasını. İndi bu dəyişiləcək, əziz ruhani qardaşlar, sözü qoyarlar cərəyanda. Onu ilə tənzim eləsinlər. Namazı da bir yarım saha, ondan sonra nə eləsinlər? Qılsınlar ki, bu işi riayət edir ki, inşallah bizim olsun problemimiz, qıtlafımız olmasın. Allahın verilmiş izzət cəlalı ehtiramı xatirinə Allah təbarək və təala bizi həm bu mübarək Şəhvan ayının ibadətinə və həm də gələcəkdə üzümüzə gələn mübarək Ramazan ayının ibadətinə müvəffəq eləsin inşallah. Allahın verilmiş
günahlarına Allah Tebaleke Teala ittifadı müsəlmanların əlindən almasın inşallah. Allah'a ümid edən əzəmətinə, cəlalına Allah Tebaleke Teala İslam və müsəlmanların xas əhl-i tərəfdarlarının izzətini günü-gündən inşallah uca eləsin. Allah Tebaleke Teala İslam və müsəlmanların əleyhinə çəkilən planları tezlicə və pisliyicə o plan çəkənlərin özlərinə qaytarsın inşallah. Allah'a ümid edən əzəmətinə, cəlalına Allah Tebaleke Teala bu ittifadı bizim Rusiyada olan müsəlmanlar, məhzələ hübbi tərəfdarlarının əlindən almasın inşallah. Bu məclisdə ümumiyyətlə, müqəddəs yerlərdə, bu məclislərin təşkilində zəhmət çəkənlər var. Allah Ta'ala onları inşallah onlardan bəhsən və qəbul edəsin. Allah Ta'ala bizim özümüzü, ailəmizi, nəsillərimizi, əhl-i İslam, əhl-i Qurandan dünya və ahirətdə ayrı salmasın. Allah'a ümumiyyətlə, nəzərlərlə, İmanla nəfasın. Allah'a emanet olun.